Allah bütün oruç tutan bu ayda ibadet edecek Müslümanların ibadetlerini kabul etsin. Allah dünyamızı, ahiretimizi abad eylesin. Ramazan ayı bildiğiniz gibi aylar içinde en mübarek, en güzel bir aydı. Ramazan ayı yegane aydı ki onun adı Kur'an-ı Kerim'de çekilib. Şehr-i Ramazan ellezî unzile fîhil Kur'an. Kur'an'da qeyd olunur ki Ramazan ayı Kur'an'ın nazil olduğu bir aydı. Ve ona göre de diğer aylardan farklanır. Hemşe şey olduğu kimi bugünkü hutbede kısa şekilde Peygamberimizin Şabaniye hutbesine toxunmak istedim. Məlum olduğu kimi Peygamberimiz Şaban ayında Ramazan ayının gelişiyle bağlı hutbə söyledi ve orada aşağıdaki cümleler yer alırdı. Ya eyyuhan nas, innehu qad aqbala ileykum şehrullah bil bereketi ve rahmeti ve mağfire. Buyurur ey insanlar, Allah ayı size taraf gelir. Özüyle bereket, rahmet ve bağışlanma getirir. Yani Peygamber bu ayın gelişini xüsusi bir hadise kimi qeyd edir. Bu sıradan bir təqvim ayı değil. Ve sadece təqvimin değişmesi değil. Peygamber buyurur ki, insanlar size taraf Allah ayı gelir ve özüyle hediye getirir. Bu hediye neden ibaretti? Bereket ve rahmet ve bağışlanmak. Şehrun huva indallah afzalu'ş şuhur. Bu ay ele bir aydı ki bütün aylardan üstündü. Ve ayyamuhu afzalu'l ayyam. Bu ayın günleri bütün günlerden üstündü. Ve leyalihi afzalu'l leyali. Geceleri gecelerin üstünüdü. Ve saatuhu afzalu's saat. Saatları diğer ayların saatlerinden üstündü. Ve ben deyirdim ki bu hutbenin zirvesi bu cümledi. Şehrun du'itun fihi ila ziyafetillah. Bu ile bir aydı ki bu ayda Allah qonaqlığına dəvət olunmuşsunuz. Bu xüsusi bir ziyafet ayıdır. Keçen illerde de biz qeyd etmişik ki, Ramazan ayında baxmayaraq ki cismimizle dünyada yaşayırıq, sanki bu dünyadan ayrılıb başka bir fəzada ömür sürürük. Ramazan ayında bizim mənəvi halımız tamamıyla değişir ve bize tanış olan mənzərələri farklı şekilde görmeye başlayırıq. Ramazan ayında biz sanki yeryüzünde cennete köçüb cennette yaşayırıq ve hiç zaman dadmadığımız həzzi, ləzzəti bu ay ərzində dadırıq, hiss edirik. Biz bu ay Allah'ın qonaqlarıyıq. Bəli, Allah bəzən günahkarları da qonaq dəvət edir. Əksinə, əslində bəzən yox, hər zaman Allah'ın qapısı bütün insanların üzünə açıqdır. Allah bizi gecə gündüz çağırır, xüsusilə Ramazan ayında insanları öz ziyafət süfrəsinə dəvət edir. Və kim bu dəvəti qəbul edirsə, Allaha tərəf gəlirsə, sonraki cümlədə Peyğəmbər buyurur və cu'iltum fihi min əhli kəramətillah. Bu ayda Allah'ın seçilmiş üstün kəramətli bəndələrindən oldunuz. Enfasukum fihi təsbih. Ve nevmukum fihi ibadet. Görün insan hansı dereceye çatır ki onun nefesi təsbihdir. Yani nefesi zikir sababı elde edir. Onun yuxusu belə ibadet sayılır. Ve amelukum fihi məqbul. Əməlləriniz bu ayda qəbul olunur. Bilirsiniz, əməlin qəbul olunması asan bir məsələ deyil. Hədislərdə qeyd olunur, kimin bircə əməli qəbul edilsə, o nicat tapacaq.
Biz çox əməllər edirik, amma onların qəbul olunmasına şübhə ilə yanaşırıq. Əməllər rahat qəbul olunmur. Amma burada Peyğəmbər zəmanət verir ki, Ramazan ayı istisnadır. Peyğəmbərimiz özü söz verir ki, bu ayda əməlləriniz qəbul olunur. Əməlləriniz qəbuldur və duaukum fihi müstəcab və dualarınız bu ayda qəbul edilir, müstəcab olur. Bir neçə cümlə, bir neçə dəqiqə sadəcə dua ətrafında danışmaq istəyirəm. Dua Allahla bəndənin ünsiyyət imkanıdır. Dua zamanı insan Allahla ünsiyyətə girir. Onunla bağlantı yaranır insan arasında. Duanın mahiyyəti iki şeydən ibarətdir. Dua əvvəla təşəkkür, şükürdən ibarətdir və ikincisi istiğfardan. Duanın mahiyyətini bu iki amil təşkil edir. Təşəkkür və bağışlanmaq istəyi. Dua bundan ibarətdir. Biz zənn edirik ki, dua hacətləri istəməkdir. Bəli, hacətləri istəmək də duadır, amma duanın məğzi təşəkkürdür. Dua Allaha təşəkkür etməkdir, Allahı vəsf etməkdir, Allahı tərif etməkdir. Siz təsəvvür edin, əgər Allah bizimlə öz arasında ünsiyyət imkanı yaratmasaydı necə olardı? Bizə adi gəlir, istənilən vaxt biz Allahın dərgahına yönəlirik. Amma bu, Allahın bizə ayırdığı, bəxş etdiyi bir imtiyazdır. Bəli, biz imtihana çəkilirik, sınaqlara çəkilirik, müxtəlif şəkillərdə davranırıq və bütün bunlarla paralel olaraq bizə Allah özü ilə ünsiyyət icazəsi verir. Günün istənilən zamanında. Biz bunu belə görmüşük deyə elə zənn edirik ki, belə də olmalıdır. Halbuki biz bu imkandan məhrum da ola bilərdi. Allah gecə gündüz bizə onunla ünsiyyət etmək imkanı yaradır. Və bu ünsiyyət nədən ibarətdir? Ünsiyyəti iki amil təşkil edir. Allahı vəsf etmək, Allahı tərif etmək. Allahın bizim tərifimizə ehtiyacı varmı? Xeyr. İnsan ruhunun Allahda seyr etməyə ehtiyacı var. İnsan Allahı seyr etməklə, Allahı ruhən Allahı müşahidə etməklə heç bir yerdə ala bilməyəcəyi həzz alır. Böyük ariflərdən birinin namazı bitən zaman həmişə fəryadı ucalırdı. Namazın son salamını deyəndə çox qəribə şəkildə fəryad edirdi. Sanki bir ananı balasından ayıranda necə fəryad edərsə, namazlarının son salamını deyəndə bu halda olurdu. Digər bir alim onun bu halını izah edir. Deyir, o namaz halında elə bir aləmə daxil olur ki, o aləmdə ləzzətə, həzzə, feyzə qərq olur və namaz bitəndə o aləmdən ayrılır deyə bu ayrılıq fəryadıdır. Təbii ki, biz bu insanların halını olduğu kimi anlaya bilmirik. Amma insan Allahla ünsiyyətə girə bilsə, Allahı vəsf edə bilsə, Allahı tərif edə bilsə, ruh bundan əsl, belə deyək, özünə layiq olan ləzzət alır. Ruhun ləzzəti bundan başqa bir şeydə deyil. İkincisi isə istiğfardır. İstiğfar bağışlanma istəyidir. İstiğfar təkcə günaha görə olmur. Yəni, insan günaha görə təkcə üzr istəməməlidir. İnsan zatı nöqsanını hiss edib Allahın qarşısında təvazökar dayanır. Bunun anlamı istiğfardır. İstiğfar bundan başqa bir şey deyil. İstiğfar günahkarlıq hissidir. İstiğfar borcluq hissidir. İnsan Allahın gözəlliyini seyr edib öz nöqsanlarına diqqət etdiyi də onda bir günahkarlıq və borcluq hissi yaranır. Və insan istiğfar halına düşür. İnsan istiğfar etməklə təvazökar hala düşür. Təkəbbürdən qopur. Və bu bəndənin Allaha ən yaxın halıdır. Ona görə də Ramazan ayında həm bağışlanma var, həm duaların qəbul olunması var. Ramazan ayında insan istiğfarla daxilində olan təkəbbür bütünü sındırır. Bu bütdən azad olur. İstiğfar belə bir mənəvi feyz yaşadır insanlara. İstiğfar zamanı insan özünü sındırmaqla ucalır. Bəli, biz hacətlərimizi də dua zamanı Allahdan istəyirik. Hacətlərimiz
hacetleri istemek duanın mahiyeti değil. Ama insan hacetlerini de yaradılış məqsədine uygun şekilde istemeyi bacarmalıdır. Hazreti Ali Aleyhisselam'ın duasına fikir verin. Kumeyl duasında Allah'a ərz edir. Qavve ala xidmetike cavarihi. İlahi, bədən üzvlərimi gücləndir, qüvvətləndir, möhkəmləndir. Nə üçün? Sənə xidmət etmək üçün. Sənə xidmət göstərmək üçün. Və insan Allaha bəndəlik etmək üçün sağlamlıq istəyir. İnsanın həyatda bütün hacətləri, duaları yaradılış hədəfinə uyğun olmalıdır. Yaradılış hədəfinə müvafiq olmalıdır. Qəvvə alə xidmətikə cəvarixi. Can sağlığını istəyir. Bəzən biz deyirik, əsas neymət can sağlığıdır. Amma can sağlığı ilahi hədəfə xidmət etmək üçün insana lazımdır. İnsan can sağlığından istifadə edib, öz hədəfinə yaxınlaşmalıdır. Mübarək Ramazan ayı bütün bu həqiqətlər haqqında düşünmək üçün bir fürsətdir. Mübarək Ramazan ayı il ərzində etdiyimiz günahlardan azad olunmaq üçün bir fürsətdir. Ramazan ayında biz müqəddəratımızı dəyişə bilirik. Günah yükündən azad oluruq. Təmizlənirik, Allaha yönəlirik, Allaha sığınırıq. Ramazan ayının üstünlüyü, fəziləti bundadır. Bizə heç zaman olmayan ünsiyyət imkanı yaradır. Allahla ünsiyyətə daxil oluruq. Heç zaman ala bilmədiyimiz həzzi, feyzi mübarək Ramazan ayında alırıq və bağışlanırıq. Allah bizi bağışlamaq üçün fürsət istəyir və biz Ramazan ayından bir fürsət olaraq istifadə etməliyik. Peyğəmbər özü buyurur ki, ən bədbəxt insan o insandır ki, bu ay daxil olur, amma o bağışlanmır. Ramazan ayından ayrılır, Ramazan ayı gəlir, gedir, amma o bağışlanmır. Bu insan ən bədbəxt insandır. Bu ayda bağışlanmayan insanlar ən bədbəxt insanlardır. Ona görə də bağışlanma fürsətindən istifadə edək. Ramazan ayını lazımi şəkildə dəyərləndirək. Bu ayın günlərindən, gecələrindən faydalanmağa çalışaq. Çünki bu fürsət hər dəfə ələ düşmür. Bu fürsət bir taleyi dəyişə biləcək gücdədir. İnsanı, tam şəkildə insanın müqəddəratını dəyişmək iqtidarındadır. Ramazan ayından bu məqsədlər üçün faydalanmağa çalışaq. Ramazan ayının ilk günü sabahdan başlanır və çalışaq ki, Ramazan ayı daxil olduqda özümüzü fərqli bir fəzada hiss edək, Allahın hüzurunda olduğumuzu dərk edək, anlayaq və ən başlıca əməl, mən sözümü yekunlaşdırıram, bugün çox danışmayacağım, ən başlıca əməl Peyğəmbərdən Həzrət Əleyhisselam soruşdu. Xütbə sona çatanda, Mə əfzəlül əmal fi hazə şəhər, ya Resulallah, bu ayda ən üstün əməl hansı əməldir? Bu qədər ki, siz sadaladınız, ən üstün əməl hansı əməldir? Peyğəmbər buyurdu, Əl-vəra' ən məharimillah. Bu ayda haramlardan çəkinmək ən üstün əməldir. Bu ayda çalışaq ki, günahlardan uzaq olaq, hətta günah ehtimalı olan işlərdən uzaq olaq və özümüzə yox deməyi bacaraq. Oruc imtina deməkdir. Oruc imtinadan ibarətdir. İnsan imtina etməsə, insanlığı hiss edə bilməz. İnsan özünə yox deməsə, nəfsini cilovlaya bilməsə, heç zaman heç bir insanlıq mərtəbəsinə ucala bilməz. Ona görə də Ramazan ayı boyunca özümüzə yox deməklə Allaha yaxınlaşaq, Allaha tərəf gedək və bu ucalığı məhz özümüzə yox deməklə hiss edə bilərik, imtina etməklə hiss edə bilərik. Oruc et əmri deyil, etmə əmridir. Oruc zamanı İnsan ancaq və ancaq özünə yox deyir, imtina edir və imtina etməklə ucalır. Orucun əsas mahiyyəti bundan ibarətdir. Ona görə çalışaq ki, Ramazan ayı boyunca günahlardan çəkinməklə yanaşı, hətta bizə ziyan gətirəcək əməllərdən də uzaqlaşaq və özümüzü yox deməklə, öz istəklərimizi cilovlamaqla Allaha yaxınlaşdıraq.
Bəli, insan istəklərinə yox deyəndə insan olduğunu hiss edir. Çünki digər canlıların belə bir qabiliyyəti yoxdur. Digər canlılar öz istəklərini məhdudlaşdıra bilmir. İnsan ona görə insan adlanır ki, özünü məhdudlaşdıra bilir, özünə yox deyə bilir, imtina etməyi bacarır. İmtina etməyi bacaran insanlar həqiqətən uca insanlardır, dəyərli insanlardır. Ramazan ayının orucu bizə imtina etməyi öyrədir. Könüllü şəkildə, öz iradəmizlə imtina etməyi bacarmalıyıq. Ona görə də bu xütbənin sonunda Peyğəmbərimiz buyurur ki, bu ayın ən üstün əməli haram işlərdən çəkinməkdir, günahlardan uzaqlaşmaqdır. Bu Ramazan ayı özəl şəraitdə daxil olur.